Aziz izleyiciler, hazırda biz Qocaeva Nəzrin Elçin qızının hədiyyə tədbirində iştirak edirik və hər birinizi bu aksiyada iştirak etməyə dəvət edirik. Müayinə zamanı kəskin limfoblast, leykoz, qan xərçəngi, mitral, klapanın ön tayında birinci dərəcəli prolaps, toksikardit diaqnozu qoyulmuşdur. Müalicəsi üçün hematologiya institutuna göndərilmişdir. İndi Nəzri müxtəlif müalicələr alır, kimyoterapiya olunmuşdur. Hematologiya institutunda müalicələr hələ də davam edir və bu müalicələr üçün
bu boyda vəsait bir ana üçün nə qədər sizcə hasandı? Və ananı bura dəvət etmək istəyərdim. Anası Şəfiqə xanım özü həyəcanlı olduğuna görə, çox danışa bilmədiyinə görə bizə belə bir anons verdi ki, bunları mənim əvəzimdən deyərsiniz. Tam bir il öncə mənim üçün ən çətin günlərdən biri idi. 25-i 2016-cı il qızımın leykoz xəstəsi olduğunu öyrəndikdə həmin gün mənim üçün hər şey bitmişdi. Çünki mənim tək ümid yerim Nəzrinim idi. Axı mən onsuz yaşaya bilmirəm. Tam bir ildir qızım müalicə alır. Ximiyalar vurulur. İnanın Nəzrinin sualları qarşısında aciz qalmışam. Mənə niyə ana bu qədər iynə vurulur? Niyə mənə bu qədər dərmanlar içirilir? Niyə mənim saçlarım töküldü? Bir ana üçün, bir ana üçün bunları hiss etmək, bu sualların qabağında durmaq nə qədər ağır, nə qədər aciz qalır ana. Artıq bu suallara Şəfa xanım cavablandıra bilmir. Allah'a min şükür ki, Nəzrin çox gözəl insanların dəstəyi altındadır. Yəni, dəstək duran Nəzrinə çoxdur. Allah gələn ayaqlarınızı yenidən deyirəm, var eləsin. Çox sağ olun. Allah sizin hər birinizin yardımcınız olsun. Əziz qonaqlar, əziz yavrular, əziz canlarım, hər biriniz hoş gəlmişsiniz. Kəskin linfoz, leykoz xəstəliyinə əziyyət çəkən Nəzrinin tədbirin keçirilməsində bir zəhmət olan Ümit İlmirin rəhbərliyi, onun prodüseri və təxsilçisi Əli bəyə təşəkkür edirəm. Ansamblı rəhbəri Cəmil bəyə və Şivandan gələn qonağımız Şahmar bəyə, ansamblı rəhbəri Şahmar bəyə və Tomuzda dəstək olan gözəl insanı Aşıq Firuqinin xoş gəlin deyirəm. Və gözəl anamıza, yəni hər cür əziyyəti çəkən deyir güc çəkənə düşür. Yəni, indi mən onu demək, həyata gətirən insana düşür. Və siz nə demək istərdiniz? Sizin haqqınızda, sizin düşündüklərinizi mən çatdırdım. Amma siz ana kimi nə düşünürsünüz? Çox sağ olun. Mən də bugünə qədər Nəzrinə dəstək olan hər bir kəsə minnətdaram. Nəzrin bugün ayaqdadırsa, göydə Allahın, yerdə gözəl həkimlərinizin və yaxşı insanların sayəsində ayaqdadır. İnanın ki, hər gün yuxudan oyandıqda, Nəzrinin yanında gördüyümdə mənim üçün dünyanın ən xoşbəxt anası, nə bilim, mən inanıram ki, Nəzrin hər zaman məni tək qoymayacaq. Çünki mənim tək ümid yerim Nəzrində. Mən Nəzrinsiz özümü təsəvvür eləyə bilmirəm. Mən inanıram ki, Nəzrin hər zaman yanımda olacaq, yaxşı insanların sayəsində. Çünki Nəzrin bugünə qədər çox əziyyət çəkib. İstəmərəm ki, Nəzrinin o əziyyəti içsin. Çox çətindir bir ana üçün gözünün qabağında balasından əziyyət çəkməz. Heç bir ana yaşamasın. Çox sağ olun, bugünkü tədbirə görə də Əli bəyə də, Elnurə xanıma da gələn hər bir şəxsə minnətdarlığımı bildirirəm. Çox sağ olun ki, səsimizə səs verdiniz. Nəzrini tək qoymadınız. Çox sağ olun hər biriniz. Minnətdaram. Çox sağ olun. Və yenidən Əli bəy, sizə də söz verək. Siz nə deyə bilərsiniz? Axşamınız xeyir, hamınız xoş gəlmişsiniz. Daha bu qədər söz dedim. Məylə gəl ki, mənə söz deməyə ehtiyacım var. Təşəkkür edirəm, əyləşə bilərsiniz. Və mənim həmkarım Şir Məmməd başqa bir tədbirdən gəldiyinə görə indi sizi biraz gecikib, indi sizi salamlayacaq. Bəli, sonra başlayıram. Mən də öz növbəmdə bütün qonaqları, başda Elnurə xanım olmaqla hər kəsi salamlayıram. Üzürlü hesab edeyim, biraz gecikdim. Tədbirlərim birində idim. Və mən üzümü tutulmaq istəyirəm Nəzrin xanımın, Nəzrin balamızın anası Şəfə xanıma. Şəfə xanım,
Bu bizim birinci xeyriyyə konsertimiz deyil. Bir neçə xeyriyyə konsertləri olub və biz bunda iştirak etmişik. İnşallah əlimiz də yüngüldür, bax burasında deyim. Və Nəzrin inşallah tez bir zamanda bu xəstəliklə vidalaşacaq əbədi olaraq. Qərənfil xanım, ümumiyyətlə Nəzrin balamız necədir? İrəliləyiş varmı? Qoy belə bir sual verim ki, qonaqlarımız da bilsinlər ki, bizim Nəzrin balamızda hansı yeniliklər, hansı dəyişik hallar baş verir. Buyurun. Şükür Allah ki, Nəzrin çox yaxşıdır, çox ağırdır. Şükür Allah köməkliyinə, yəni çatdıq. Biz hamı söylünürük, hamısa ki, hər həkim istər ki, xəstəsi sağalsın. Bu sağalan uşaqlar, ney, bu uşaqlar gələrdə, hamı söylünürük, işlər baxırıq, bir-birdən uşaqlar sağalır. Allah hamısına can sağlasın. Amin. Çox sağ olun. Bir alqışlayalım mı? Hürmətli qonaqla gələndir. Qanlı əziyyəti böyüyək. Hə, Şirin Məhməd. Və mən burada yenidən bizim qutuya vəsait göndərən əlin xanımlar var. Onları təşəkkürümü bildirirəm. Bir musiqi qonaqlayalım. Emma xanıma, Emma Hərsəli. Emma Hərsəli. Bir alqış. İnşallah Allah bunun əvəzini milyon çıxacaq. Buyurun. İnşallah. Bizim işlerimize meşgul olsun.